dostlar salam bu gün nə görünməz adam filmi haqqında danışacağam. Mən başlandırdım ki, film əvvəllər çəkilmiş olan o görünməz adam filminin davamı falan deyil. Məzmunu falan tamamilə fərqlidir. Nə isə mövzu bundan ibarətdir ki, bir dənə adam görünməz olmağın yolunu tapıb, dünyaca məşhur elm adamıdır. Bunun həyat yoldaşı var, ondan çətinliyi var e, və bir müddət sonra ölür. Həyat yoldaşı bir nəsə sevinir də, həm beləlikdə e, əlindən canını qurtara bildi. Sonra məlum olur ki, nə isə bu adam ölməyib, o bu e, görünməz olur. Beləcə hadisələr belə deyə inşaf eləyir. E, filmin anlamaq üçün bir 35-40 dəqiqə keçməli, dəqiqətən. Başlanğıcında nə olub deyirsiz də qız belə məşanın ortasında qaçır, bir dənə maşına minir. Hə, və həş də film bacarlı deyil ki, bunu sizə başa salasında nə bilim bir dənə kölgəyənə və ya ə, sizə birbaşa ssenarini çatdırmadan rejissorun toxunuşları ilə də çatdırma olur da, bilirsiniz. Amma filmdə bunu heç görə bilmirik. O obrazlar hərçənd canlıdır, yəni rejissora nisbətən <laughs> Xüsusən də bu baş obraz hər nə qədər sonlarda biraz şişirdilmiş hərəkətləri olsa da, məsəl üçün o məni filmdə narahat edən iki əsas məqam var idi. Bir qız bir ara biləyiklərini zalın kəsir və başlayır növlər dərləxna da hamını biçməyə yazada. Yəni qalırsam belə ki, bəs o, o vəziyyətdəki adam biləyəxan qan itirmə ərəfəsində olan adam necə bucurlar güdrətə malik ola bilər də. E, sonra nə, nə demək olar ki, filmin qüsurları ilə bağlı dediyim kimi o dərxana bir-birinə qatır. Mühafizəçilər zətd təsəvvür edin, təqribən 15-20 mühafizəçinin qarşısı. Hamısı bunu tanıyır, adı ilə çağırır və belə səmmidlər. Görə bilərlər ki, də qohumluq əlaqələri zətdi var da. Bu da biraz absurd idi. Yəni e, film çəkəndə bulara diqqət etmək lazımdır. E, i̇nsan gözünə batır bu səhflər. Amma nấm başa dedikmi? Filmə giriş e, biraz çəkir 35-40 dəqiqə. E, o birazlar çox canlıdır. İstər bu əsas ana o biraz e, və onun evinə getdi. James, sonra onun qızı. Yenə filmdəki e, səhflərə gəlsək, qeyripeşəkarlıq var ümumiyyətlə biraz filmdə. Məsəl üçün, e, orada görünməz adam e, balaca qıza dedik James-in evinə gəldilər qıza toxunur baxıcı deyilə yeniyetmədir. Və bizim baş personajla onun arasında 1 2 3 metr məsafə var da və atasını çağırır deyil ki, şeytdə bu mənə vurduza. O da başsalır ki, bunu görməz adam elədir. Fontuzdi ilk e, dəfədə bunu anlamaq çətindir təbii ki. Amma məsələ budur ki, qız yeniyetmədir, yəni acilə təhlil elə bilər də. Nəyə gəlirəm? Bu 3 metr qabağındadırsa, onunca sən oradan şillə vura bilər. Yəni e, biz səhvən azından ehtimal kimi demək olar ki bu eləmiyib, sağ tərəfdən falan başqa bir vəral vurdu. Rejissor necə bunları düşünmür və bizi xam yerinə qoyurlar izləyicini, anlayıb bilmirəm. Son vaxtların qorxu triller filmləri təəssüf ki bu abhavda keçirdə. E, bu xaric e, otağın təsviri var idi ki, dediyim kimi bu görünməz adamla bizim personaj qız qarşı-qarşıya gələndə yuxarıdan çəkiliş filan bunlar çox gözəldir. Sonra yersiz olaraq məsəl üçün görünməz adamı necə üzə çıxarmaq olar metodu var da, bilirsiniz də. Nə bilim, üstünə su su nə edir, rəngli boya tökmək, qaz, o bu. Bunu dəfələrlə filmdə sonra Ə, göz yaşarıcı sprey var. Onunla 5-6 dəfə gözümüzə soxurlar ki, hə bax bu üsulla bunu kəşf elədik də biz. Bunun həqiqət olunu yaxşı da bildik. Birinci dəfə də filmə baxmırıq ki, belə ə, o xarici filmin yaxşı tərəflərinə gəlsək, film filmdə çox boluca pilot twist var. Yəni xüsusən də elə bir səhnə var idi ki, ə, məsəl üçün bu bizim personaj batisi ilə görüşür, ona dərdin danışanda bu görünməz adam birdən onu boğazın kəsir də, bıçaq göyə qalxır. Sonra da bıçağı əlinə tutuşdurur bizim personajın. Adam şok olur də. O səhnə həqiqətən tüklərimi yüzdə olur və darıma dağın eləyir də. Bir iki dənə də belə plot twist var. Bunun nümunə kimi dedim, obyektləri deməyəcəm ki, çox spoiler olmasın. Filmin ssenarisi dediyim kimi nisbətən yaxşıdır. Digər elementlər, e, filmin digər elementləri nisbətən mistikdir. Axı kimə səni maraqlı gəlir ki? kim kimdir, nə olacaq? O həmkinin də plot twistlərin bolluğu bir növ bir növ ssenarinin inşasına tekan verir də. Nə isə düşüncələrim bu qədərdi. Filmə xal vermək lazımdırsa 7. Endirimdə olanda gəlib izləməyə dəyər. Bu aralar kinomada yaxşı bir şey yoxdur, yoxdur. Aha, bu qədər. Sağ ol.